Və əziz dostlar, istərdim ki, madam ki, bir xanımın sözünün işığına toplaşmışıq, onun ad gününü, doğum gününü qeyd edirik, qadınlara yer verək deməsinlər ki, tərəfkeşlik etdilər, artıq ard-arda neçə bəyin çıxışı olub. Buyursun, uzaq yerlərdən könül xoşluğu ilə təşrif gətirən xanım sənətkarımız Nargilə Mehdiyeva. Mən də Çiçək xanımı təbrik edirəm. O gün olsun, 100 illiyinə yığışaq. Özü gözəl, sözü gözəl, söhbəti gözəl. Xanımın bugünkü gününü təbrik edirəm.
Xahiş edirəm, Nargilə xanım, ürəkdən alqışlayaq və rica edirəm, Nargilə xanım getməsin. Nargilə xanım Gürcüstanda dünyaya göz açıb. Təbii ki, Borçal adlı bizim qayım qədim bir türk yurdu var. Amma Nargilə xanımın yaşadığı ərazi daha çox gürcülərlə çevrələnmiş bir yerdir. Gürcü dilində məktəb bitirib, bu qədər səlis saz çalasan, belə gözəl içdən ustaqların buyurduğu yolla, o qayda ilə oxuyasan, yalnız bu qəhrəmanlıqdır. Və Nargilə xanım ürəyi dolu gəlib. Daha bir mahnısı var, bir ərmağanı var. Çiçək xanımın sözləri, Nargilə xanımın bəstəsi. Buyurun. Thank you.
Allah eşqinə bir daha alqışlayın. Nargilə Mehdiyevanın bəstəsi, Çiçək Mahmud qızının sözləri.